Hörmətli cənab prezident, hörmətli qonaqlar, xanımlar və cənablar, sizin hamınızı ürəkdən salamlayıram. Bugün Polşa prezidentinin Azərbaycana rəsmi səfəri günüdür. Deyə bilərəm ki, səfər çox uğurla keçir və bugün səhər apardığımız danışıqlar və etdiyimiz qarşılıqlı təkliflər, əminəm ki, gələcəkdə Polşa-Azərbaycan əlaqələrinin uzun müddətli inkişaf strategiyasını müəyyən edəcək. Bizim əlaqələr artıq çox gözəl tarixə malikdir, bu əlaqələr çox şahəlidir və əlbəttə ki, bugün biz eyni zamanda iqtisadi sahədə ki, əlaqələr haqqında geniş fikir mübadiləsi apardıq. Hesab edirəm ki, iqtisadi sahədə biznes sahəsində qarşılıqlı əməkdaşlıq üçün çox gözəl perspektivlər vardır. Çünki ilk növbədə biznes dairələri əlbəttə ki, siyasi cəhətdən məqbul olan ölkələrə üz tuturlar. Azərbaycan biznesmenləri də bu mövqədən yanaşırlar və siyasi əlaqələrimiz yüksək səviyyədə olduğu halda əlbəttə ki, biznes dairələrin də əməkdaşlığı uğurlu ola bilər. Biz çox maraqlıyıq ki, həm dövlət, həm özəl biznes strukturları bir-biri ilə əlaqədə olsunlar. Bugün keçirilən biznes forumunun əsas məqsədi bundan ibarətdir ki, bir-birimizi daha da yaxından tanımalıyıq, imkanlarımızı bilməliyik, araşdırmalıyıq. Əlbəttə ki, ciddi təhlil aparılmalıdır və bunun nəticəsində mən əminəm ki, konkret biznes layihələri də üzə çıxacaq və bu layihələrin icrası nəticəsində həm iqtisadi əlaqələrimiz möhkəmlənəcək və bütövlükdə bizim əlaqələrimizə də bu təşəbbüslərin çox böyük xeyri olacaqdır. Biz çox istərdik ki, Polşa şirkətləri Azərbaycanda daha da geniş təmsil olunsunlar. Bunu etmək üçün imkanlar var və mənə verilən məlumata görə bugün artıq burada müxtəlif layihələrin təqdimatı keçirilmişdir. Azərbaycan və Polşanın iqtisadi göstəriciləri ifadə edilmişdir və beləliklə hesab edirəm ki, burada biznes forumda iştirak edən iş adamları üçün vəziyyət yəni, mövcud olan vəziyyət daha da aydın olubdur. Azərbaycanda biznes mühitinin yaxşılaşdırılması istiqamətində çox mühüm və vacib addımlar atılmışdır. İqtisadi sahədə liberallaşma siyasəti aparılır. Azərbaycanda biznes strukturları güclənir. Həm böyük şirkətlər, eyni zamanda kiçik və orta həcmli şirkətlər öz fəaliyyətlərini gücləndirirlər. Özəl sektorun Azərbaycanın ümumi daxili məhsulundakı payı 80%-ə çatıbdır. Hesab edirəm ki, bu çox gözəl göstəricidir. Nəzərə alsaq ki, cəmi 20 il bundan əvvəl özəl sektor Azərbaycanda faktiki olaraq mövcud deyildi. Yəni, qısa müddət ərzində həm siyasi və eyni zamanda iqtisadi islahatlar nəticəsində Azərbaycanda liberal iqtisadiyyat tam formalaşıbdır. Bazar iqtisadiyyatı prinsipləri tam qüvvəyə minibdir. Və bu bizə imkan verdi ki, öz iqtisadi imkanlarımızı böyük dərəcədə artıraq. Əlbəttə ki, müstəqilimizin ilk illərində iqtisadi inkişafın təkən vericisi neft-qaz sektoru olmuşdur. Bu da təbiidir və bugün də bu belədir. Amma eyni zamanda biz enerji sahəsində apardığımız təşəbbüslər nəticəsində qeyri-neft sektorunun inkişafına da nail ola bilmişik və bugün Azərbaycan iqtisadiyyatı artıq çox şahəli iqtisadiyyatdır. Və məhz buna görə 2-3 il bundan əvvəl dünyadakı neft qiymətlərinin kəskin şəkildə aşağı düşməsi nəticəsində biz böyük çətinliklərlə üzləşməmişdik.
Hətta o illərdə ki, dünyadakı neftin qiyməti 4-5 dəfə aşağı düşmüşdür, Azərbaycan iqtisadiyyatı 8-9% artmışdır. Nəyin hesabına? Məhz qeyri-neft sektorunun inkişafı hesabına. Bu bizim siyasətimizdir və gələcək illərdə biz çalışacağıq ki, qeyri-neft sektorunun inkişafına daha da güclü təkən verək. Bunu etmək üçün əlbəttə ki, dövlət proqramları deyə bilərəm ki, həll edici rol oynayır. Çünki 2004-cü ildən bugünə qədər artıq ikinci dövlət proqramı icra edilir. Eyni zamanda xarici investorların Azərbaycana olan marağı və qoyulan investisiyalarda az rol oynamır. Xüsusilə 90-cı illərin ortalarında iqtisadi inkişafımızın təmin edilməsi üçün həll edici rolu xarici sərmayələr oynamışdır. Biz bu gün də xarici sərmələrin cəlb edilməsinə çalışırıq. Azərbaycan MDB məkanında birbaşa xarici sərmələrin həcminə görə ənənəvi olaraq birinci sıralardadır. Təkcə keçən il ölkə iqtisadiyyatına 16 milyard dollardan çox vəsait qoyulmuşdur ki, onların əksəriyyəti daxili sərmələrdir, ancaq xarici sərmələr də mühüm yer tutur. Xarici sərmələr Azərbaycanda lazımi səviyyədə qorunur, o cümlədən qanunvericilik bunu təmin edir və beləliklə bugün biz xarici sərmələri eyni zamanda qeyri-neft sektorunda da görürük. Azərbaycanda kənd təsərrüfatının inkişafında xarici sərmələr rol oynayır. Turizmin inkişafında onların rolu kifayət qədər böyükdür və bütövlükdə deyə bilərəm ki, Azərbaycanda turizmin inkişafı prioritet məsələlərdən biridir və təkcə bu il Bakıda 6-5 ulduzlu otelin açılışı nəzərdə tutulur və bu özlüyündə bir göstəricidir. Polşa şirkətlərini əlbəttə ki, biz investorlar kimi görmək istərdik. Eyni zamanda Azərbaycanda müxtəlif mənbələr nəticəsində, o cümlədən dövlət vəsaiti hesabına reallaşan böyük infrastruktura layihələrinin icrasında Polşa şirkətləri fəal iştirak etməlidirlər. Ümid edirəm ki, bu barədə də bugün danışıldı. Eyni zamanda Azərbaycan şirkətləri də xarici bazarlara artıq çıxırlar. Bizim dövlətimizin siyasəti də bundan ibarətdir. Biz özəl sektorun inkişafına diqqət verməklə çalışırıq ki, özəl qurumlar xarici bazarlara da çıxsınlar. Eyni zamanda Azərbaycanın dövlət şirkətləri də xarici bazarlara böyük həcmdə investisiyaların qoyulmasına başlamışlar və bu investisiyalar artıq milyardlarla dollar səviyyəsindədir. Azərbaycanın enerji resurslarının işlənməsi nəticəsində əldə edilən gəlirlər də ədalətli şəkildə bölünür və bu gəlirlər ölkə iqtisadiyyatının inkişafına xidmət göstərir. Eyni zamanda Azərbaycan Dövlət Neft Fondu xarici bazarlara investisiyaların qoyulması ilə indi məşğuldur və mən hesab edirəm ki, bu imkanlar da əlbəttə ki, nəzərdən keçirilməlidir. Bütövlükdə, əlbəttə biz prezidentlər kimi özəl qurumlara ancaq tövsiyə verə bilərik və öz fəaliyyətimizlə elə şərait yarada bilərik ki, qarşılıqlı biznes maraqları daha da artsın və bunu etməyə çalışırıq. Ümid edirəm ki, bu biznes forumunun nəticələri yaxın zamanlarda özünü göstərəcək və Polşa-Azərbaycan iqtisadi əlaqələri də sürətlə inkişaf edəcək. Azərbaycanda qeyd etdiyim kimi qeyri-neft sektorunun inkişafına biz xüsusi əhəmiyyət veririk. Kənd təsərrüfatı, turizm, informasiya-kommunikasiya texnologiyaları Azərbaycanda sürətlə inkişaf edir və hal-hazırda Azərbaycanda internet istifadəçilərin sayı 50% çatmışdır. Gələn il biz birinci telekommunikasiya peykini orbita buraxacağıq. Müxtəlif başqa sahələrdə də bizim böyük planlarımız var. Ancaq eyni zamanda enerji sektoru da bizim üçün ənənəvi olaraq həmişə çox vacibdir. Və bu istiqamətdə Polşa-Azərbaycan əlaqələrinin inkişafı üçün neft-qaz sahəsindəki əməkdaşlıq mühüm yer tutur.
tutur. Bu barədə də bugün biz geniş fikir mübadiləsi apardıq. Əminəm ki, yaxın zamanlarda bu sahədə bizim şirkətlərimiz yeni təşəbbüslər irəli sürəcəklər. Azərbaycanın zəngin neft və qaz yataqları vardır. Bu yataqlar Azərbaycan xalqına xidmət edir. Eyni zamanda regionda regional əməkdaşlığın dərinləşməsi üçün də bu layihələrin və bu resursların böyük əhəmiyyəti var. Azərbaycan enerji siyasəti baxımından çox etibarlı tərəfdaşdır və Avropa İttifaqı ilə bu istiqamətdə bizim əməkdaşlıq formatımız var və bu ilin yanvarında Avropa İttifaqı ilə Azərbaycan arasında Cənub Qaz Dəhlizi haqqında bəyannamə imzalanmışdır. Bizim qaz ehtiyatlarımızın hal-hazırdakı təsdiq edilmiş səviyyəsi 2,2 trilyon kub metrdir və bu rezervlər imkan verəcək ki, bundan sonra ən azı 100 il ərzində Azərbaycan özünü və qonşu ölkələri və Avropa ölkələrini təbii qazla lazımi səviyyədə təmin edə bilər. Bu sahədə də əlbəttə ki, biz əməkdaşlığın dərinləşməsinə çalışırıq. Müəyyən deməli, nəticələr var və əminəm ki, biznes qurumları da bu işlərə fəal şəkildə qoşulacaqlar. Bir daha demək istəyirəm ki, biz Polşa-Azərbaycan əlaqələrinin inkişafına çox böyük əhəmiyyət veririk və özəl sektorunun bu əlaqələrin inkişafında xüsusi rolu var. Mən bir daha əminliyimi ifadə etmək istəyirəm ki, bugünkü biznes forum yaxın zamanlarda gözəl nəticələrə gətirib çıxaracaq. Diqqətinizə görə təşəkkür edirəm.